Təkəbbür nədir? Təkəbbür böyüklük iddiasıdır. Mən böyüyüm deyir, ehtiyatsızam deyir, başqalarını əzər, kibir sahibidir, narsistdir. Mənim nəyə ehtiyacım var deyir. Baxın, təkəbbürlü insan şor olur, həqiqəti görməz. Çünki bir anlıq belə düşünəndə hər şeyi bildiyini, hamıdan üstün olduğunu, hiçbir şeye ehtiyacı olmadığını düşünən bir insan oxuyar mı, öyrənər mi, araşdırar mı, özünü tənqid edər mi, bir şeyin fərqində olar mı? Mən hər zaman haqlıyam deyən insan həqiqəti görərmi? 2. Yersiz inat, yanlış israr. Bakın, insanların hidayetle arasına mesafe koymasını sevindirir. Bir insan yanlış edebilir. Hamımız edir. Benim de o kadar kusurlarım var ki. Ama önemli olan o yanlışta ısrar etmiyor. Ayağını direyip durur. Yanlış edende yanlış olduğunu kabul etmez ve o yanlışı düzeltmez.